Salam, hörmətli tamaşaçılar. Biz bugün həmişə olduğu kimi 2-ci, 5-ci günlər Andromed Tibb Mərkəzi olaraq sizin görüşünüzə gəlmişik. Bugün çox maraqlı bir mövzuda verilişimiz gedəcək və biz təkrar tamaşaçılarımız üçün təkrar eləmək istəyirəm ki, Mərdəkanda yerləşən Andromed Tibb Mərkəzi Beynəlxalq Bankında yanında yerləşir. Telefon nömrələrimiz 050-747-5757. Bu şəxsi mənim öz nömrəmdir və həm də klinikanındır. Bundan əlavə 055-508-0636 klinikanın mobil nömrəsidir. 012-454-2676, 012-554-4697. Bunlar Mərdəkanda yerləşən Andromed Tibb Mərkəzinin telefon nömrələridir. Yəni, verilişimizin əsnasında hər hansı bir sual yaranarsa, hər hansı bir nəsə bir problem yaranarsa, o nömrələrə zəng vurub bizimlə əlaqə saxlaya bilərsiniz. Əlbəttə ki, 050-747-5757 ancaq verilişdən sonra mən sizə cavab verə bilərəm. Çünki hal-hazırda o nömrə mən sizə cavab verə bilmirəm. Çünki biz hal-hazırda canlı yayımdayıq. Canlı yayımımızın telefon nömrəsini demək istəyirəm. 012-510-3806. 012-510-3806. Yəqin ki, monitorlarımızda da görükəcək həmin o nömrə. Kim nə sualı, nə sözü olarsa buyurub, zəng vurub, birbaşa həkimimizlə əlaqə saxlaya bilər. Bugünkü görüşümüzə mən Elnur Əlini dəvət etmişəm. Onun demək, öz mobil nömrəsi 055-685-48-09. Yenə təkrar eləyirəm, 055-685-48-09. Elnur doktor. Demək, bugünkü mövzumuzu dəvət etmək üçün doktorumuzdan fizioterapiya və reabilitasiya mərkəzimizin aparıcı mütəxəssisi və rəhbəri kimi Elnur doktoru dəvət etmişik və bugünkü mövzumuz məlum şeydir ki, xalq təbabəti və fizioterapevtik üsullarla müalicə üsuludur. Bu barədə zəhmət olmasa və tamaşaçılarımızı maarifləndirərik. Öncəliklə bir daha dəvətiniz üçün təşəkkürümüzü bildiririk və Andromed Tibb Mərkəzi daxilində fizioterapiya və reabilitasiya şöbəsində icra etdiyimiz müalicə və bərpa etdiyimiz xəstəliklər haqqında danışmaq istəyərdik. Skaliozlar, kifozlar, lordozlar və əməliyyat xüsusi travmatoloji və ortopedi əməliyyatı sonrası reabilitasiya dönəmi, serebral parslı uşaqlar, insultlu xəstələrin takiblənməsi klinikamız tərəfindən aparılır. Şöbəmiz tərəfindən aparılır. Hətta ağır xəstələrin evdə takiblənməsi mərkəzimizdə fəaliyyət göstərir ki, yataq xəstələrinin reabilitasiyasını da həyata keçiririk. Ev şəraitində yataq xəstələrinin takiblənməsi metodikasını da həyata keçiririk. Doktor, ümumilikdə məktəbli xəstəliyi deyirik, skalioz xəstəliyi ilə danışmaq istəyərdik. Orta məktəbdə uşaqların düzgün oturmamaq, ağır çanta daşıması sayəsində yaranan bir xəstəlikdir, skalioz. İnsanlar bu skaliozu uşaqlarında görürlərsə, bunun üzərindən bir səthi keçərlər, onurğa sorunlarıdır, onurğa xəstəliyidir. Yəni, onurğada bunu bir estetik görünüş kimi qəbul edirlər. Lakin biz bunu bu günləri skalioza geniş bir zaman ayırıb da insanların maariflənməsini istəyərdik. Belə bir misal çəkək, günlük rastlaşdığımız bir xəstəmizdən. Mənə gələn bir pasiyent, doktor, ürəyim ağrıyırdı, kardiologa getdik də biz səbəbini tapa bilmədik. Mədəm ağrıyırdı, mədəmdə spazmlar var idi. Bir çox gastroenteroloji müayinələrdən keçdim, heç bir sorunum yoxdur. Yüngül bir, bəsit bir müalicə aldım da bir fayda görmədim deyən pasiyentlər oldu. Doktor, gün boyu ruhsuzam, halsızam, başım ağrıyır, qollarım uyuşur kimi əlamətlərlə gəlmişdi. İnanın, adicə, sadə bir müayinə, yəni rentgen müayinə sayəsində bəlli etdik ki, ikinci dərəcəli skaliozdan əziyyət çəkir xanım. Və bütün şikayətlər də buna bağlıdır. Heç bir dərman müalicəsi olmadan, xüsusi fizioterapiya və reabilitasiya hərəkətləri sayəsində və müalicə taktikası sayəsində biz bu xəstəliyi aradan qaldırdıq və həmin xəstənin baş ağrıları, mədə ağrıları, yəni ürək döyüntüləri, ürək ağrıları hər biri aradan qalxmış oldu. Yəni, ümumilikdə bu skaliozun hətta müəyyən qədəri ilə
cinsi zəiflik belə yaratmasını insanlara istəyərdik bilsinlər. Bu cinsi zəiflik, impotensiya bir ruhsuzluq halına gətirir. Çünki skalyoz sinirə bağlı, yəni orada fəqirlər arasında sinirlər sıxışlığından, yəni həmin fəqirlər arasında sinirlərin sıxışlığından və sıxdığı sinirə uyğun olaraq da orqana təsirini göstərir. Baxın, hal-hazırda monitorlarda görürsüz ankilozlaşan spondilit xəstəliyini bir görünüşü sizə göstərilir. Əsasən bunu bağlayırlar yaşlılıq xəstəliyinə, lakin bu xəstəlik artıq gəncləşib və bu ankilozlaşan spondiliti bəzən Bechterev xəstəliyi kimi də tanıyırlar və bu reumatoloji xəstəliyin bir bölümüdür. Sadəcə olaraq daxildən gələn reumatoloji xəstəliyin bir bölümüdür, immuna bağlıdır və sümüklərdə deformasiya halına gətirir. Lakin bu deformasiya halının kəskinləşmiş forması, yəni ağırlaşmış forması, onurğanın deformasiyasını biz reabilitasiya və fizioterapiya sayəsində onurğanın əvvəlki halına gətirə bilməsək belə, yəni müəyyən qədəri ilə həmin onurğada bir düzəliş ala bilirik. Və onurğanın əyilmə istiqamətinə uyğun olaraq da ağciyərlərdə sıxılma baş verir ki, belə xəstələrdən doktor nəfəs ala bilmirəm deyirlər. Gecələr yata bilmirəm, nəfəs ala bilmirəm də yuxudan tez-tez oyanma halı kimi şikayətlərlə də bizə gəlmiş olurlar. Doktor, ümumilikdə yenidən olaraq da bir xalq təbabəti dedik. Bizim bölümümüzdə fizioterapiya reabilitasiya şöbəsində bir xalq təbabəti bölümü də fəaliyyət göstərir. Biz xalq təbabəti deyincə bir çox doktorlar müəyyən bir postlar paylaşırlar. Müəyyən bir informasiyalar verirlər insanlara ki, xalq təbabəti ilə müəyyən bir informasiya verən şöbələrə, mərkəzlərə müraciət etməyin, sizin xəstəliyinizi ağırlaşdırırlar deyirlər. Biz xəstələrə xalq təbabəti deyincə biz demirik, səhər tezdən saat 7-də durun, kənd yerində inəyi sağın və isti-isti südü çəkin dizinizə də reumatologiyada iltihabı dayandırır və ya əncilin yarpağını oynaqlarınıza bağlayın da sizin ağrınızı çəkir. Biz bu kimi informasiya və məlumatlar vermirik. Bizə gələn xəstələrə öncəliklə xüsusi bir detaylayırıq xəstəlikləri və biz mən fizioterapiya və reabilitasiya şöbəsinin rəhbəri olaraq və klinik masaj üzrə mütəxəssis olaraq mən xəstələrimə xəstəliyinə yönəlik hansısa bir rentgen müayinəsi istəyirəm, hansısa bir MR müayinəsinə bəzən gərək olur və bəzən də olur ki, qan testi istəyirik və ümumilikdə reumatologiyanın üstündə dayansaq, mən xəstələrimdə reumatologiyanı araşdırıram. Hansısa bir reumatizmal xəstəlik görürəmsə, iltihabı bir proses görürəmsə, həmin xəstəyə alternativ tiblə yanaşı dərman müalicəsi, konservativ müalicəni də önəririk. Çünki immuna bağlı hansısa bir xəstəlik varsa, qaraciyərlərimizdə, böyrəyimizdə hansısa bir sorunlarımız varsa, biz buna qarşı olaraq hansısa bir bitkisəl müalicə, baxın, bir çox doktorlar da düzgün yanaşım etmirlər, xalq təbabətini inkar edirlər, amma yazdıqları dərmanı da bitkisəl dərman yazdım səni müalicə edirəm deyirlər. Baxın, xalq təbabəti, fitoterapevtlər, bitkilərlə müalicə aparan doktorlar da həmin o sizin bitkisəl yazdığınız dərmanların tərkibini təbii və yeni toplanmış bitkilərin bir qarışımından həmin birləşməni yaradıb da pasientə önərir. Yəni, sizin yazdığınız bitkisəl dərmanlar və ümumi olaraq insanların bu yönünə də maariflənməsini istəyirəm ki, doktor, baxın, bitkisəl dərman deyə bir şey yoxdur. Bunu hər kəs izahlı olaraq bilməsini istəyərdik. Bitkisəl dərmanın, bitkilərin effektini saxlamaq üçün, bitkilərin tərkibinin effektliyini saxlamaq üçün ona da bir kimyasallıq vardır. Və burada xalq təbabəti tibbi inkar etmir. Yəni, mütəxəssis tərəfindən aparılan müalicə əsasında xalq təbabətini inkar etmir. Xalq təbabəti ilə yanaşı, xəstəliyin dərəcəsi araşdırılır. Biz demirik xalq təbabəti ilə, baxın, belə bir pasient oldu, belə bir araşdırma aldıq. Dedilər ki, bir xalq təbabətinə məşğul olan bir mütəxəssis deyir ki, mən onkoloji xəstəliyi sağaldıram. Mən bir soru göndərdim, həmin insanın bir əlaqə nömrələrini aldım, bir danışdım. Deyirəm, onkoloji xəstəliyi hansı formada sağaldırsınız? Deyir ki, onkoloji xəstəyə hər səhər tezdən isti-isti dovşan qanı içizdirirəm. Hər gün səhər tezdən saat 6-da at südü içizdirirəm və cücərmiş buğdanın suyunu içizdirirəm. Mən onkoloji xəstənin hüceyrələrini tam sağaldıram, mən onu oradan məhv eləyirəm, həmin xəstəliyi tam sağaldıram. Həmin xəstəni heç bir kimya şüa terapiyası almadan, ximya almadan mən onu müalicə edirəm. Baxın, bunlar cəfəngiyatdır. Yəni, bunlar hamısı boş-boş informasiyalardır. Bunlara inanmayın, bir zaman itirməyin. Biz bunu demirik ki, biz də həmin xəstəyi, ağır xəstəlikləri alırıq boynumuza. Bəli, hər bir xəstəliyin dərəcəsi var. Ümumilikdə, baş boyun ağrıları ilə gələn pasientlər var ki, illərdir uzun sürəli bir dərman müalicəsi alırlar, amma heç bir fayda görmürlər. Halbuki, yəni, bu xəstəliyi araşdıranda, yəni ona baxanda beyin qan dövranı pozulmasıdır.
beyin qan dövranı pozulmasında biz hacama terapiya ilə, akupunktura ilə icra edirik və akupunkturanı və hacama terapiyanı da bizə nəinki elm, hətta bunu dinimiz, Quran, ən müqəddəs kitabımız olan Quran belə bunu təsdiq edir ki, hacama terapiya peyğəmbərlərdən qalmış bir müalicə metodikasıdır. Ən ağır xəstəliklərin şəfasının tapılmasına bizə bir yardımcı bir metodikadır və üstəlik də bir akupunktura olsun. Akupunkturanın özü də 650-dən çox aktiv nöqtələr vardır və orada yandırma metodikası ilə, yəni həmin iynələrlə ağrıyan yönəlik tətbiq olmuş akupunktura sayəsində yandırma metodikası ilə, bioloji bir yandırma metodikası ilə biz ağrıya yönəlik bir bərpa edirik. İynəsiz, qansız, dərmansız, yəni biz bu ağrılardan pasientlərimizi qurtulmuş oluruq. Baxın, biz danışırıq bel yırtıqlarından, ümumi olaraq bel yırtığının ağrılarından. Bizə gələn bir çox neyrocərrahlar gəzmiş bir pasient bizə gəlib, doktor, mən bel yırtığından əməliyyat olundum dedi və həmin xəstənin baxdıq müayinələrinə, içdiyi dərmanlarına, ağrı kəsicilər içir, uzun sürəli ağrı kəsicilər içir, heç bir fayda vermir. Bu ağrıların beyin olaraq bir şey düşündük. Yəni, bu ağrılar onurğaya bağlı deyil, bunun altında yatan hansısa bir səbəb var. Bir çox doktorlarımız bu səbəbi araşdırmırlar. Biz araşdırdığımızda doktor, onurğa yırtığı ilə gəlmiş pasiyentdə qan xərçəngini aşkarladıq. Sadə, bəsit bir testlə. Və həmin xəstəni biz öz üzərimizə almadıq. Bəli, bunlarla onkoloqlar məşğul olur. Biz demirik ki, biz qan xərçəngini bərpa edirik. Yəni, xalq təbabəti olaraq da biz də xəstəlikləri araşdırırıq və xəstəliyə ümumi yanaşırıq. Və ümumilikdə doktor, danışmaq istəyərdim və el arasında geniş yayılmış, bir ara, yəni bir dəb düşmüşdü, bir baxıcılar, falçılar, insanlar bunların gedərdilər, bir pul yeri kimi bunu bir cəfəngiyata çevirmişdilər. Hal-hazırda da bu göbək düşməsini. Hər kəs evdə mənə vergi verilib, mən göbək çəkirəm, göbək yerinə mədə uzanmasını bərpa eləyirəm, qaraciyər sallanmasını, böyrək sallanmasını. Bu kimi işlərlə məşğul olan müəyyən bir mütəxəssislər var. Lakin biz də göbək düşməsi nədir? Göbək düşməsi elmi olaraq biz Türkiyənin böyük xəstəxanalarında araşdırmalarımız sayəsinə bunu gastroenteroloji uzmanları ilə birlikdə araşdırdığımız bir araşdırmadır və bunu tibb elmi də bunu təsdiq edir. El arasında göbək düşməsi kimi tanıdığımız bu xəstəlik gərginləşmiş bağırsaq sindromudur. Və göbək üzərindən müəyyən bir təzyiq sayəsində həmin o gərginləşmiş bağırsağın gərginliyini götürürük və parazitar xəstəlik kimi bir əlamətlər verir. Ürək bulanma, hətta olur ki, qusma halı ilə verir və parazitar bir xəstəlik yoxdur. Göbək ətrafı sancılar əlaməti ilə verir. Bunu bir çox doktorlar tapa bilmir. Ara adamları əlini qoyur və 3 gün deyir, gəl, get və həmin o gərginliyi oradan götürürlər, ağrılar keçir və mən vergiliyəm, göbək düşməsini bərpa etdim deyirlər. Baxın, həmin insanlar həmin göbək düşməsini bərpa etsələr də, ağrınızı götürsələr də sizi özlərinə asılı salırlar. Siz ayda bir dəfə, 15 gündən bir, 2 aydan bir sizdə təkrar olaraq göbək düşmələri baş verir. Bu göbək düşməsi elmi olaraq araşdırma, alternativ tibdə necədir? Göbək düşməsini xüsusi bir nöqtəvi olaraq təzyiqlə, nöqtəvi olaraq masajla və kupa terapiyası ilə həmin o gərginliyi götürürük. Göbəyi düşməsini yəni aradan qaldırırıq, el arasında deyirik, gərginləşmiş bağırsaq sindromunu aradan qaldırırıq. Və bu bunu aradan qaldırdıqdan sonra həmin nöqtəyə xüsusi bir sarğı qoyulur. Və həmin sarğı sayəsində həmin o göbək yerinə bərkir artıq. Və orada bağırsağın əzələlərini gücləndiririk ki, həmin bağırsaqda yenidən müəyyən bir gərginləşmə baş verməsin. Və ümumilikdə klinik masaj deyincə, biz klinik masajın daxilində təkcə bir yağlama deyə bir şeylər, yəni müəyyən bir kremlər, mazlar, yəni bunlarla işləmirik. Hətta biz klinik masaj daxilində bir refleksoterapiya deyirik. Refleksoterapiya nədir? Baxın, poliklinikalarda, saunalarda, hamamlarda, evlərə gələn masajistlər refleksoterapiya desəz, bilmirlər. Refleksoterapiya hətta skaliozlarda belə, ayaq altında, refleksoterapiya dediyimiz ayaq altında və ovuc içində bir nöqtələrdir. Və biz əllərimizi və ayaqlarımızın altının daxili orqanlarımızı görə bilirik. Bu refleksoterapiya mütəxəssisləri tərəfindən aparılır. Və ayağın müəyyən bir nöqtəsi var ki, həmin nöqtədən skaliozun keçdiyi bir, sinirlərinin keçdiyi bir nöqtə var, aktiv nöqtə. Biz skaliozun müalicəsini aldığımızda biz refleksoterapiya da tətbiq edirik. Hansısa bir nəinki ultrazvuk cihazı, kompleks cihazı sizlərə fizioterapiyada qoşulur. Biz bunları etmirik. Bioenerji sayəsində biz bunu bərpa edirik. Və inşallah ki, indi efirimizdə göstərirlər, biz 21 günlük müalicəyə aldığımız pasientimizdə
11 gün içərisində aldığımız nəticəmiz. 21 günə aldıq pasiyenti, amma 11 günə biz ondan böyük bir effekt, böyük bir nəticə ala bildik və bütün ağrılarımızı da blokada etmiş olduq. Bir də mən bir də təkrar eləyim, yəni birbaşa efirin telefon nömrəsini 012 510 38 06. Təkrar edirəm, 012 510 38 06. Klinikanın mobil nömrəsini təkrar eləmək istəyirəm. 055 508 06 36. İş telefonlarımız 012 454 26 76, 012 554 46 97. Elnur doktorun telefon nömrəsi 055 685 48 09. Bir də təkrar eləyirəm. 055 685 48 09. Bizim klinika yerləşir Mərdəkan qəsəbəsi, Beynəlxalq Bankın yanında Andromed tibb mərkəzi. Səhər saat 8-in yarısından axşam saat 5-ə qədər klinika açıq olur. Yəni klinikada bütün mütəxəssislər olduğu kimi fizioterapiya reabilitasiya mərkəzi də mövcuddur. Hansı ki, orada rəhbər Elnur doktordur. Onu bu barədə bayaqdan bir çox xəstəliklər barəsində Elnur müəllim danışdı və davam eləyirik. Buyurun. Doktor, ümumilikdə bir də təzyiq xəstəliyi haqqında danışmaq istəyərdim. Hər kəs bu təzyiqdən əziyyət çəkirlər, lakin bu təzyiq araşdırılmır, uzun sürəli. Bəzən olur ki, təzyiq xəstəliyi nevroza bağlı bir təzyiq olur və biz də burada alternativ tibbi metodika ilə tətbiq etdiyimiz aktiv nöqtələrə, refleksoterapiya və hacama terapiya sayəsində uzun sürəli içilmiş, yəni məruz qaldığınız, məsələn, efir sonrası da bir çox zənglər gəlir. Doktor, mən uzun sürəli təzyiq dərmanlarından asılı qalmışam, sanki dükənmişlik sindromu yaşayıram. Yəni, nə qədər olar hər gün yuxudan qalxırsan, təzyiq dərmanı içməlisən ki, gün boyu sənin təzyiqin qalxmasın. Baxın, biz həmin təzyiq dərmanlarından sizi qurtulmuş oluruq. Əgər təzyiq dərmanına ehtiyac varsa, təzyiq dərmanı içiriksə, həftənin 7 gününün hər gününü təzyiq dərmanı içiriksə, hacama terapiya düzgün tətbiq olmuş hacama terapiya sayəsində həftənin 2-3 günü biz təzyiq dərmanı istifadə edirik və şəkər dərmanlarından istifadə edirik. Və ümumilikdə bir informasiyanı da çatdırmaq istəyirəm. Doktorların alternativ tibbə yaxınlaşması və baxışı. Ümumi olaraq doktorların özləri də, iş adamları da, yüksək vəzifədə çalışan insanlar da həftə sonları klinik masaj mütəxəssislərinə müraciət edirlər. Klinik masaj mütəxəssislərinə müraciət edirlər ki, bədənsiz olaraq əzələ gərginliyini götürsünlər. Bütün ağrılarına, yəni bütün bu doktorlar da belədir. Ağır əməliyyatlara girən beyin cərrahları, Avropada beyin cərrahları, ağır travmatoloji ortopedi əməliyyatlar keçirən doktorlar, onlar gərgin iş rejimində çalışdıqlarından alternativ tibbə müraciət edirlər. Onlar hacama terapiyada, hirudoterapiyada tətbiq edirlər, refleksoterapiyada və klinik masaj onlarda müalicəsinə onlar yönəlik alırlar. Lakin xəstəni istəmirlər bu istiqamətdə yönəlsinlər. Əgər sizlər aşırı ayda bir dəfə, ayda iki dəfə müəyyən bir klinik masaj mütəxəssislərinə müraciət etsəniz və ümumi olaraq fəsil dəyişkənliyi dönəmidir. Bu aylarda qanın yenilənməsi, hacama terapiya, düzgün tətbiq olmuş hacama terapiya sizlərdə bir enerji toplayırsınız. Yay ayı gəlincə bir istirahət edirik və istirahət edirik və çoxlarımız da xarici ölkələrə üz tuturuq, kurort mərkəzlərinə üz tuturuq ki, bir enerji toplayaq, qışa, yəni yeni sezondan bir enerji toplayaq və bunun üçün də mən deyərdim ki, xarici getməyə ehtiyac yoxdur. Xaricdən gəlmiş vətəndaşları biz öz klinikamızda qəbul edirik. Yəni və yeni bir post gördüm, paylaşımlar gördüm və bir iş adamı ilə bir görüşümüz oldu. Dedi ki, bir elanlar gördüm. Çindən gəlmiş masajistlər məşhur bir bahalı oteldə masaj mütəxəssisləri gəlmişdi və onun qəbuluna yazıldıq. 400 dollara onun qəbuluna yazıldıq. Və gediblər doktor, Çin masajı tətbiq olunubdu həmin o iş adamına. Tanınmış bir iş adamıdır. Həmin insanı elə bir vəziyyətə salmışdılar ki, 2 il həmin insan nevroloq tərəfindən müalicə alındı və yatağa məhkum olmuşdu. 2 il yataq xəstəsi oldu. Bütün sinirlərini əzmişdilər. Doğru edilməmiş masajın da yan etkiləri vardır, yəni yan təsiri vardır. Düzgün istiqamətə aldığımız hansısa bir müalicə, yəni aldığımız yanlış dərman müalicəsinin vurduğu ziyanlar kimi, aldığımız yanlış masajın da bizə yan etkisi var. Və ümumi olaraq da insanlar düşünürlər, özəl klinikada
yataqdayıq, yəni özəl klinikada əyləşmişik, bahalı bir prosedurlar olar, zəng vururlar, qiymətlə maraqlanırlar. Mən onu da demək istəyərdim ki, bizdə ödənişsiz aksiyadır. Yəni bizdə yəni konsultasiyamız ödənişsizdir. İlkin olaraq xəstəliyi tanımaq, xəstəliyin diaqnostikasını qoymaq və hansı istiqamətdə müalicə taktikasını seçmək sizinlə ödənişsizdir və bütün olaraq sizin dərdlərinizi dinləməyə biz hazırıq. Amma aldığımız müalicə, yəni hər kəs olaraq, yəni seansımız 5 manatdan 40 manat arasında dəyişir. Bəzən olur ki, pasientlər deyirlər ki, doktor, birdən siz özəldə oturmusunuz, biz rayondan gəlirik, yəni və bir uzlaşdığım bir pasient oldu ki, travmatoloq ortopedə gəlmiş bir pasient idi. Onun dizində artroz görüb və artrozu sizin fizioterapevt, reabilitoloq məşğul olmalıdır. Pasient deyir, yox doktor, burada qalıb da bir 10-15 gün gəlib getmək mənə şeydir, siz mənə resept yazın. Baxın, resept amma fizioterapi və reabilitasiya sizə dərmansız, iynəsiz, qansız sizin sağlığınızı bərpa edir. Yəni, və bu yəni sağlığınıza iynəsiz, qansız bir qovuşmuş olursunuz və çox kiçik bir məbləğə, yəni aldığınız bir reseptin puluna siz sağlığınıza qovuşa bilərsiniz. Ümumiyyətlə, mən belə fikirləşirəm ki, analizsiz, yoxlanılmamış resept yazılmaq heç də düzgün bir şey deyil. Bu, sadəcə olaraq pasienti aldatmaq deməkdir. Bugünkü verilişimiz əlbəttə ki, artıq sona yetir. Ona görə mən sizə öz təşəkkürümü bildirirəm ki, çox gözəl bir məlumat çatdırdınız bizim tamaşaçılarımıza. Bizim verilişimiz məlum şeydir ki, reklam xarakterli deyil. Bizim verilişimiz sırf maarifləndirmə məqsədi ilə təşkil olunmuşdur. Yenə təkrar eləmək istəyirəm ki, bizim klinika Andromed Tibb Mərkəzi yerləşir Mərdəkan qəsəbəsi Beynəlxalq Bankın yanında. Telefon nömrələrimizi bayaq dedim, indi monitorda da yəqin görəcək. 050-747-57-57 mənim şəxsi nömrəmdir. Verilişdən sonra kimin nə sözü olsa zəng vurub soruşa bilər. İş telefonlarımız 012-454-2676, 012-554-4697. Sağ olun, gəlin görüşlərə dək.